Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar, hədəfdəsiniz, bəli. Ali Başkomandanın Xankəndidə səs verməsi separatizmin tabutuna vurulan son mismar idi və bu regionda yeni bir mərhələnin açılması demək idi. Və yeni bir mərhələdə yeni hədəflər, yeni çağırışlar nədən ibarətdir? Bütün bunları Ali Başkomandan Prezident İlham Əliyev ötən gün andıçma mərasimindən sonraki çıxışında açıqladı. Detallar çoxdur, təbii ki, güclü Azərbaycan, Azərbaycanın gücünün, qüdrətinin daha da artırılması ən başlıca prioritetimizdir və Azərbaycan bugün heç zaman olmadığı qədər güclüdür. Bu gücü, qüdrəti daha da artırmaq, möhkəmləndirmək üçün yeni dövrün tələbləri nədən ibarətdir? Xüsusilə də ordu quruculuğu ilə bağlı hansı çağırışlar var? Bütün bunları detallı şəkildə toxunacaq. Çünki müasir dövrdə innovativ texnoloji üstünlüklərlə ordu quruculuğunun daha da möhkəmləndirilməsi ən vacib prioritetlərdəndir. Təbii ki, Azərbaycan Prezidenti ötən günkü çıxışında iqtisadi istiqamətləri, eyni zamanda xarici siyasət konsepsiyamızı da açıqladı ki, bu da xüsusilə də Türk ailəsində Azərbaycanın daha da möhkəmlənməsi, güclənməsi ilə bağlıydı. Və diqqətiniz bizdə olsun, qonaqlarımızla birlikdə ötən günkü Azərbaycan Prezidentinin verdiyi mesajları təhlil etməyə çalışacağıq. Odur ki, qonaqlarımızı təqdim edirəm. Mahir Abbaszadə, Milli Məclisin deputatı, xoş gördük Mahir müəllim. Sevil Xanım Mikaylova, Milli Məclisin deputatı, sizi də xoş gördük və Ədalət Verdiyev, hərbi ekspert, sizi də salamlayıram və bizimlə bərabər Türkiyədən də bağlantı olacaq. Yücel Karaoğuz, hərbi ekspert, general bizimlə yeni hədəfləri müzakirə edəcək. Odur ki, diqqətiniz bizdə olsun. İstərdə Mahir müəllim sizinlə başlayaq. Həqiqətən də dünən çıxışı hər bir Azərbaycanlı, dünya Azərbaycanlıları böyük bir sevinclə, qürurla izlədi. Siz isə canlı izləmişsiniz. Yəqin ki, o hissləri daha dərindən yaşamışsınız və çox sağ olun ki, bugün də bizimlə bölüşəcəksiniz. Təbii ki, yeni dövrün prioritetləri çox uydu və iqtisadi göstəricilər var. Biz bunların hər birinə toxunacaq. Çünki 2003-cü ildə Azərbaycan Prezidentinin vədləri özünü doğrultdu və artıq yeni bir mərhələdə də yeni istiqamətlər açıqlanmaqdadır və Azərbaycan xalqı əminliklə bu yeni prioritetləri qarşılayır, yeni bir mərhələyə qədəm qoyur. Bu yeni dövrün çağırışlarında milli strategiyamızda hansı vacib istiqamətlər dayanır? Milli təhlükəsizlik konsepsiyasında. Cənab xanım, əsas məsələ sizin də qeyd etdiyiniz kimi biz möhtərəm cənab prezidentin həm Azərbaycan xalqına müraciəti, həm bundan sonraki müddət ərzində ölkənin gələcəyi ilə bağlı olan məsələləri canlı dinləmək özü böyük bir qürur verici bir hadisədir. Biz hamımız və bütün dünya Azərbaycanlıları dünənki andiçmə mərasimində möhtərəm cənab prezidentin çıxışına çox diqqətlə qulaq astıq və mən deyərdim ki, hər birimizdə çox ciddi şəkildə bir arxayınçılıq yarandı ki, möhtərəm Azərbaycan ölkəsinin, Azərbaycan dövlətinin gələcəyi çox şanlıdır, çox işıqlıdır və möhtərəm cənab prezidentin planları təbii ki, zaman-zaman Azərbaycan xalqı qarşısına verdiyi vədlər necə yerinə yetirilibsə, bundan sonraki müddətdə də bu vədlər öz həyatda müsbət həllini tapacaq. Bu təkcə bizim yox, bizim həm də gələcəyimiz, həm balalarımız, həm övladlarımız üçün gələcəyin Azərbaycanı daha güclü, daha qüvvəli olması ilə bağlı bəri başdan verilmiş mesaj kimi qiymətləndirilməlidir. Təbii ki, ölkə rəhbərinin apardığı siyasətin mərkəzində, episentrində, həm də həmişə Azərbaycan xalqının mənafiyinin müdafiəsi, Azərbaycan xalqının milli təhlükəsinin qorunması, regionumuzda və ətrafımızda baş verən hadisələrdən, təbii ki, mənfi hadisələrdən Azərbaycan dövlətini qorumaq, Azərbaycan vətəndaşını qorumaq ən əsas prioritetlərdən biri olubdur və biz zaman-zaman gördükcə ətrafımızda baş verən hadisələri, sərhədlərimizdən kənarda və yaxud sərhədlərimizdə baş verən hadisələri gördükcə görürük ki, Azərbaycan dövlətinin başçısı, cənab prezident xalqın mənafiyini müdafiə etmək nöqteyi nəzərdə nə qədər ciddi və əvvəlcədən planlaşdırılmış, gələcəyə hesablanmış addımlar atmaqdadır. Bu nöqteyi nəzərdən cənab prezidentin çıxışında Azərbaycanın bütün sahələrini, sizin qeyd etdiyiniz kimi, istər iqtisadi, siyasi, texnoloji nöqteyi nəzərdən, Azərbaycanın logistik imkanlarının qiymətləndirilməsi nöqteyi nəzərdən, xarici siyasətimiz, ordu quruculuğu, bu ordu quruculuğu içərisində milli təhlükəsizlik konsepsiyasının hazırlanması, bu konsepsiyanın zaman-zaman yeni çalarlar verməklə müasir dövrün çağırışlarına cavab verən təhlükəsizlik kəmərlərinin yaradılması ilə bağlı cənab prezidentin
çıxışları təbii ki Azərbaycanın gələcəyi üçün çox önəmli məsələlərdəndir. Əgər biz görsək ki ölkəmiz 20 il ərzində Mərcanab prezidentin rəhbərliyi ilə o qədər sürətli bir həyat yolu keçdi və sonunda Azərbaycan xalqı bütün bu nailiyyətləri qiymətləndirərək Azərbaycan tarixində ilk dəfə olaraq bu qədər mütəşəkkil səviyyədə seçkilərə gəldi. Öz gələcəyinə səs verdi. Əslində mütəşəkkil seçkiyə gəlmiş hər bir Azərbaycan vətəndaşı möhtərəm cənab prezidentin 20 illik fəaliyyətinə verdiyi qiymətlə bərabər həm də bundan sonra Azərbaycanı elə İlham Əliyevlə bir yerdə davam etdirmək mesajını verməkdə idi. Xalqın kütləvi şəkildə seçkilərə gələrək növbələr yaratması əslində Azərbaycan xalqının bundan sonra da idarə edilməsinin ən etibarlı şəxsinin İlham Əliyev olmasına bir mesajı idi. Təbii ki, ölkə rəhbərinin də Azərbaycan xalqına olan sevgisi, Azərbaycan xalqını gələcəyə aparmaqla bağlı olan arzuları da cənab prezidentin verdiyi çıxışda öz mesajlarını verməkdə idi. Bunların içərisində mən xüsusilə olaraq onu qeyd etmək istəyirəm. Böyüyən gənc nəslin gələcəkdə tərbiyəsi ilə bağlı cənab prezidentin verdiyi çağırışlar. Bəli, bu vacib istiqamətdir. Xüsusilə də axşam efirimizdə biz bu mövzunu daha geniş müzakirə edəcək. Burada bir məsələni qeyd etmək istəyirəm ki, burada istiqamətlər içərisində Azərbaycan xalqının özünün bir valideyn olaraq, bir ailə başçısı olaraq ortaya qoymaq istədiyi istəklər. Digər bir tərəfdən sərhədlərimizdə və kənarlarda geopolitik vəziyyətin hələ də yaxın zamanlarda heç də müsbət bir xəbər vermədiyi təqdirdə amma ölkənin təhlükəsini qorumaq nöqtəyi nəzərdən cənab prezidentin verdiyi çağırışlar, hədəflər bizim hamımız üçün çox önəmli idi və mən hesab edirəm ki, istər iqtisadi müstəqilliyimizin təmin olunması, istər ordu quluculuğunda qarşıda qoyduğumuz hədəflərə çatmaq nöqtəyi nəzərdən atılacaq addımlar, istər bizim hərbi sənayemizin inkişafı ilə bağlı müasir standartlara cavab verən yeni texnologiyaların tətbiqi nöqtəyi nəzərdən bu sistemin qurulması bizim gələcək milli təhlükəsizlik konsepsiyamızın ən yüksək səviyyədə təmin olunmasına xəbər verir. Təşəkkür edirəm və Sevil xanım, Türk dünyası ilə bağlı çox böyük çağırışlar var idi və hər dəfə Azərbaycan prezidentinin məhz strateji hadisələrdən sonra Türk dünyası ilə bağlı çağırışları təbii ki, təkcə Azərbaycan üçün deyil, regional təhlükəsizlik üçün, ümumilikdə Türk dünyasının daha da möhkəmlənməsi üçün olan qlobal çağırışlardır. Və elə götürsək, Azərbaycan prezidentinin məhz seçkinin nəticələrindən sonra ilk addımı Akınçının izlənilməsi oldu və ötən günkü çıxış Şunda da xüsusilə Türk dünyası ailəsində Azərbaycan daha da möhkəmlənəcək çağırışları. Bax, Türk dünyasının məsuliyyəti nədən ibarət olmalıdır və Türk dünyasının ən aktiv, aktual üzvü olaraq Azərbaycanın məsuliyyəti nədən ibarət olmalıdır və bu hansı istiqamətləri bizə işıq verir? Jəlil xanım, mən ilk növbədə söyləmək istəyirəm ki, hörmətli həmkarım Mahir müəllim də qeyd etdi. Biz qalib ölkənin, qalib liderinin çıxışını dinlədik parlamentdə və düşünürəm ki, cənab prezidentin məhz gələcəyə köklənməsi və bundan sonraki yeni dövrdə yeni Azərbaycanın bunu belə, yəni biz adlandıra bilərik inkişafı və onun əsas hədəflərini açıqlaması təbii ki, bizim hər birimiz üçün çox qürurluydu. Hər bir Azərbaycan vətəndaşı üçün çox qürurluydu. Çünki biz dünyada baş verən bu təlatümlər, baş verən qanlı münaqişələr, müharibələr, onlara baxmayaraq biz hədəflər qoyuruq, inkişafımızı müəyyənləşdiririk, gələcəyə baxırıq və güclü dövlət konsepsiyasının bundan sonra inkişaf etdirilməsi və hər bir vətəndaşın daha ləyaqətli, layiq olduğu kimi Azərbaycanda yaşaması üçün məqsədlərimizi açıqlayırıq. Və məhz bu baxımdan düşünürəm ki, cənab prezidentin həm daxili siyasəti sizin qeyd etdiyiniz iqtisadi hədəflər, Azərbaycan cəmiyyətinin uğurlu inkişafı, sağlam əsaslarda onun bundan sonra da tərəqqisi, eyni zamanda Azərbaycanın xarici siyasətinin də bundan sonraki 10 illiklərdə müəyyənləşdirilməsi kimi çox vacib mesajlar səsləndirildi. Bəli, biz Azərbaycan prezidentin, yəni bütün dövlətlərdə prezidentlər ölkənin xarici siyasətini müəyyənləşdirən deməli şəxslərdir. Amma Azərbaycan prezidentinin bu dəfə daha kəskin və daha korrekt şəkildə Azərbaycanın xarici siyasətinin ümumi istiqamətlərini
Bütün nəticələr onu göstərir ki, məhz həqiqətən də beynəlxalq münasibətlər sistemində bu qədər xaotik bir dönəmdə Azərbaycan necə düzgün, uzaq görən bir strategiya tutub, məhz bu xarici siyasət dəyərləndirmələr və cənab prezidentin 20 illik prezidentlik təcrübəsi var. Təbii ki, o öz təcrübəsinə əsaslanaraq, öz peşəkarlığına əsaslanaraq, liderlik qabiliyyətinə və təcrübəsinə yenə də əsaslanaraq xarici siyasi kursumuzu çox düzgün şəkildə yönləndirir və burada biz artıq Türk ailəsinə mənsubluğumuz və bundan sonra Türk dövlətləri təşkilatı daxilindəki inkişaf hədəflərimizi vurğuladı. Niyə görə bu çox vacibdir? Buna qədər bəli bizi və eyni zamanda bizə qorşu olan digər ölkələri də müəyyən təşkilatlara qəbul etmək, qəbul etməmək, hətta cənab prezidentin söylədiyi kimi qapıda saxlamaq kimi bir niyyətləri ortaya qoyurdular. Amma düşünürəm ki, hər bir dövlətin, hər bir millətin, xalqın qüruru var və istənilən anda öz inkişaf istiqamətini seçmək üçün müstəqil siyasətini və müstəqil düşüncəsini də ortaya qoymalıydı. Əslində, TDT ilə Türk Dövlətləri Təşkilatı ilə bağlı cənab prezidentin səsləndirdiyi siyasi xətt. Çox üzr istəyirəm. Gəlin elə bax səsləndirdiyi o fikrə bir daha diqqət edək. Sonra siz fikirlərinizi davam etdirəcəksiniz. Bəli, buyurun. Bəzən eşidirik ki, hansısa ölkələr, yaxud da ki, ölkələr qrupu beynəlxalq ictimaiyyət funksiyalarını özlərinə götürmək istəyir və beynəlxalq ictimaiyyət adından danışmağa çalışır. Sözü olmayanda deyir ki, beynəlxalq ictimaiyyət bu məsələni yaxşı qəbul eləməz, beynəlxalq ictimaiyyət o məsələni yaxşı qəbul eləməz. Birincisi, bu təvəzzükarlıqdan uzaq olan məsələdir. Hər hansı bir məhdud sayda olan 20-30 ölkə beynəlxalq ictimaiyyət adından danışa bilməz. O ki, qaldı bir ölkə, ümumiyyətcə, danışa bilməz. Beynəlxalq ictimaiyyət isə bizim tərəfimizdədir və 2-ci Qarabağ müharibəsi zamanı, antiterror əməliyyatı zamanı beynəlxalq ictimaiyyət bizi dəstəkləmişdir. Və bugün Azərbaycanın beynəlxalq nüfuzu hesab edirəm ki, heç kimə sir deyil. Biz beynəlxalq təşkilatlarla bağlı bundan sonra da öz adımlarımızı atacağıq. İlk növbədə Türk dövlətləri təşkilatı çərçivəsində səylərimizi davam etdirəcəyik. Bu bizim üçün prioritetdir. Mən bunu açıq demək istəyirəm. Yəqin ki, indi aparılan siyasətdə hər kəsə bunu aydın göstərir. Bu bizim üçün əsas beynəlxalq təşkilatdır. Çünki bu bizim ailəmizdir. Bizim başqa ailəmiz yoxdur. Bizim ailəmiz Türk dünyasıdır. Bəli, əslində bu Türk dünyasına verilən bir mesaj idi. Əlbəttə ki. Biz başqa ailə axtarmırıq, Türk dünyasında özümüzü möhkəmləndiririk. Buyurun. Əgər biz bugün dünyada qlobal baş verən proseslərə baxsaq, bu zaman dünyanın yeni düzəninin formalaşması və yeni güc mərkəzlərinin də formalaşdırılması kimi bir prosesi görürük. Bəli, bu çox ağırlı keçir. Söyləmək lazımdır ki, müharibələr getdikcə daha da alovlanır, onların miqyası, coğrafiyası böyüyür və məhz belə olan təqdirdə biz düşünürük ki, kifayət qədər sülh şəraitində yaşayan, çox anlaşıqlı bir mühitdə dil tapan, eyni zamanda biri-birinin qədrini bilən və potensialını dəyərləndirə bilən belə bir Dövlətlər Birliyinin mövcudluğu əlbəttə ki, çox vacibdir. Və əgər biz baxsaq ki, bu cənab prezidentin də söylədiyi kimi bu bir ailədir və burada artıq geniş coğrafiyada eyni kökdən olan və eyni etnosa mənsub olan xalqlar yaşayır, əlbəttə ki, bu təşkilatın artıq indidən biz böyük nüfuzundan, böyük uğurundan danışa bilərik. Madəm ki, bizim ailəmiz var və biz onun içərisində özümüzü daha yaxşı hiss edirik, onda niyə görə biz kənardan başqa bir təşkilat və başqa bir belə deyə, ailə axtarmalıyıq və cənab prezident orada çox maraqlı bir fikirdə dedi ki, bizim başqa ailəmiz yoxdur başqa və orada ailə, başqa kənar qüvvələr bizə heç nə yaxşı, bəli, heç nə vəd etmir. Biz təcrübəmiz var və biz görmüşük ki, zaman-zaman Azərbaycana qarşı məkirli oyunlar, bizim saf siyasətimizə qarşı onların çox iyrənc belə deyə, cavabları, bunları artıq görə-görə və bu təcrübəmizdən çıxış eləyərək biz düşünürük ki, əgər onlar sivilizasiyalar arası mübarizə aparmaqda maraqlıdırlarsa, biz maraqlı deyirik, bizim öz coğrafiyamız var, bizim mənsub olduğumuz ailə var və bu ailənin özünü cənab
Prezident çok güzel bunu təsvir etdi ki, bu büyük bir coğrafyadır. Bu ülkeler bir-birinden sərhədlənirlər. Bu özü de çok vacib bir məsələdir. Onların logistikasının inkişaf etdirilməsi için çok büyük imkanlar var. Burada biz nəqliyyat xətlərini nəzərdə tuturuq. Onların çok büyük iqtisadi potensialları, burada xammal ehtiyatlarından söhbət gedir ki, bəli, biz əgər Mərkəzi Asiya ölkələrinin iqtisadi potensialına baxsaq, onların təbii rezervlərinə baxsaq, bu digər ölkələrlə müqayisədə qat-qat çoxdur. Və onların arasındakı münasibətlərə baxsaq, bu çox böyük bir iqtisadiyyatla 1,3 trilyonu əhatə edir. Və eyni zamanda, yəni ümumdaxili məhsulun həcminə görə, eyni zamanda biz əgər bu dövlətlər arasında gedən iqtisadi münasibətlər ticari dövriyəyə baxsaq, bunun özü 21 milyon dollar təşkil edibdir. Yəni son statistika budur. Bu özü də yəni dəfələrlə biz digərlərinə baxsaq, o həcmləri üstələyir. Yəni gördüyünüz kimi potensial var və biz burada xüsusilə qeyd etməliyik ki, cənab prezident bunu vurğuladı. Bu gənc əhalidir, innovativdir, bu o deməkdir ki, yeniliklərə açıqdır və məhz belə bir cəmiyyətlə, belə bir təşkilatla təbii ki, biz daha çox uğurlar əldə edə bilərik və təbii ki, edəcəyik. Bəli, bu Türk dünyasının əslində coğrafiyası təkcə trayektoriyayla deyil, insan kapitalı ilə, dil, din bağlılığı və bir-birimizi daha yaxşı başa düşməyimiz, tarixi köklərimizin bir-birinlə bağlılığı və hətta orduların bugün vəhdət şəklində güclənərək, möhkəmlənərək regionun təhlükəsizliyinə töhfə verməsi bugün elə Türk dünyasının çağırışlarındandır. Azərbaycan Prezidenti bu istiqamətdə də çox aydın öz mesajlarını vermiş oldu. Və bugünkü çağırışlar ordu quruculuğunda nədən ibarətdir? Xüsusilə də texnoloji, innovativ üsullarla Azərbaycan ordusunun daha da möhkəmləndirilməsi, yeni nəsil silahların ordumuzun sıralarına daxil olması çağırışlarını bugün necə dəyərləndirmək olar? Hansı yenilikləri biz görəcəyik? İndi Türk dünyası ordusu ilə daha da möhkəmlənməsi baxımından biz bağlantı da edəcəyik. Az sonra sizin həmkarınız da danışacaq. Amma siz də istərdim, həm bu istiqamətdə, həm də hansı biz yeni nəsil silahları görmüş olacaq? Çünki orada prioritet xarici asılıqdan sıfıra endirilməsini cənab prezident qarşıya məqsəd qoydu. Biz son illərdə ordu quruculuğu istiqamətində atdığımız bütün addımlar Qarabağın və Zəngəzurun işğalda olan hissəsini azad etmək istiqamətinə yönələn addımlar idi. Artıq bu vəzifələrə nail olduqdan sonra bir çoxları gözləyirdi ki, Azərbaycan belə deyək, ən azından bir müdafiə və təhlükəsizlik xərclərini azaldacaq. Amma bu il üçün ayrılan xərclər artıq 6 milyard 200 milyon manat çərçivəsindədir ki, bu da ki, əvvəlki ildən təxminən 400 milyon manat daha çoxdur. Bu bir daha onu göstərir ki, Azərbaycan ordu quruculuğunda nəinki xərcləri azaltmır, bu xərcləri məqsədyönlü bir şəkildə, planlı bir şəkildə daha da artırır. Məsələn, cənab prezident seçildikdən dərhal sonra PUA Akademiyasında oldu və bu PUA Akademiyası adı akademiya olsa da özü hərbi infrastrukturda bir hərbi hissədir. Və kifayət qədər böyük hərbi hissədir. Əgər orada Akıncı enib qalxa bilirsə, bu hesab edin ki, bir aerodroma malik bir hərbi hissə. Geniş bir bazadır. Əlbəttə, bu həm də qısa məsafəli istənilən aviasiya, pilotlu aviasiya vasitəsində qəbul etmə imkanlarına malikdir. Helikopter, hücum aviasiyası rahatlıqla enib qalxa biləcək bir infrastruktur. Digər tərəfdən isə biz orada yalnız Akıncı görmədik. Cənab prezidentə qanadlı raketləri göstərdilər. Ona MK-81, 82, 83 idarə olunan raketlərini göstərdilər. Burada Bozdoğan və Göktoğan hava-hava raketlərini göstərdilər. Dünyada ilk dəfə olaraq Azərbaycan pilotlu hava vasitələrinə qarşı pilotsuz hava vasitəsi ilə mübarizə aparmaq imkanları əldə edib. Bu çox önəmli bir şeydir və bizim qonşularımızın heç birində, hətta Rusiya kimi geniş imkanlara malik bir dünya hərbi sənayeyi sıralamasında ikinci yer tutan bir orduda belə bir imkanlar bugün mövcud deyil. Hava hədəflərinə qarşı mübarizə aparacaq, heil tipli, yəni yüksək hündürlükdə uzun müddət qala biləcək və 13-ə yaxın askıda sursatlarını daşıyacaq, o cümlədən qanadlı raketlərdən atəş asa biləcək bir vasitədən danışırıq. Başqa sözlə desək, 5-ci nəsil
son nesildir. Dünyada cəmisi onları 4 ölkə istifadə edir. Bizim 5-ci nesil dedikdə bu mübarizə üsullarına aid oluna bilər. Hələlik o puas istehsalında yeni olduğuna görə o sıralamanı tamamlaya bilmirlər. Niyə görə? Çünki analoğu olmayan bir tək bir silahı durub hansısa əlavə bir sinifə aid etməyi özlərinə sığışdırmırlar qərb tərəfi. Çünki bu istehsalçı kimdir? ABŞ-dır, İsraildir, Türkiyədir. 4 cəmsi 4 ölkə. 5-cisi hələ mövcud deyil. Qanadlı raketləri isə heç bir ölkə pilotsuz vasitədən buraxmayıb. Bu 250 kilometr məsafədən hədəfə zərbə endirə bilir. Bu nə deməkdir? Yəni, Rusiyanın ən müasir hava hücumundan müdafiə sistemləri belə 250 kilometr məsafədə hədəfi məhv edə bilmir. Onu görə bilir, amma bu onu xilas etmir. Digər tərəfdən isə seçki günü, bilirsiniz, mən də Xankəndidə səs verdim, bu çox böyük xoşbəxtçilikdir, yeri gəlmişən qeyd edeyim. Xankəndində olarkən Serbiya prezidenti Vučić öz səhifəsində belə bir paylaşım etdi ki, Azərbaycana 48 ədəd Nora B-52 artilleriya vasitələrini, özü yeriyən artilleriya vasitələri satmışıq. Əvvəl deyirdi, adı çəkilməyən ölkəyə belə bir məlumat vardı, artıq məlum oldu Azərbaycana. Baxın, 48 ədəd atəş məsafəsi 42 metr, üstə gəl 155 millimetrlik sursat. Bu nə deməkdir? Yəni, hazırda dünyanın ən çox ehtiyac duyduğu sursat sinifinə aiddir bunlar və Azərbaycan onu rahatlıqla Avropa mərkəzindən belə ala bilir. Halbuki dünyada, cənab prezident də çıxışında dedi, sursat bazarında böyük bir boşluqlar var. Bizim hədəflərimiz, bizim məqsədlərimiz ondan ibarətdir ki, yəni Avropadan da ola bilir, Türk dövlətlər təşkilatı ilə də ola bilir. Amma əsas məqsəd yerli istehsaldır. Sıfıra endirmək, necə ki iqtisadiyyatımızı asıllığı biz sıfıra endirmişik məhz müdafiə sayəsində. 1 milyard manat yerli, özəl və dövlət şirkətləri tərəfindən müdafiə sənayesinə vəsait qoyulacaq. Keçən ilin əvvəlində belə bir xəbər var idi yadınızdasa, Azər Silah yaradıldı. Yəni, bu Müdafiə Sənayesi Nazirliyini yaratmaq, inkişaf etdirmək bu bir ilin, iki ilin, üç ilin işi deyil. Bu mərhələli bir proseslərdir. Bir hər bir mərhələ bəzən 10 ilə qədər çəkə bilir. Biz bu mərhələni kifayət qədər sürətlə keçirik. Artıq Azər Silah Qapalı Səhmdar Cəmiyyətini yaratmışıq. İndi bundan sonra bizim diqqət etsinizsə, güc strukturun rəhbərləri ilə, Müdafiə Sənayesi Nazirliyinin rəhbərləri ilə Türkiyədən onların Müdafiə Sənayesi Komitəsinin rəhbəri İsmail Dəmir Azərbaycana səfər etmişdi və o səfərdə kimlər iştirak edirdi? STM şirkətinin rəhbəri, Havyasan rəhbəri, Raketsan rəhbəri, Asilsan Bakı şirkətinin rəhbəri. Baykar makinada da elə bil ki, daha Azərbaycan, Türkiyədən çox Azərbaycandadır. Bu şirkətlər nə istehsal edirlər? Niyə məhz bunlar? STM ağır gəmilərdən, ağır tonlajlı gəmilərdən tutmuş sürü şəklində, süni zəkə ilə idarə olunan pualara qədər və onların istihsal etdiyi kargo pualarının hər iki versiyasını, yəni kargo və kargo 2 versiyalarını bizim xüsusi təyinatlı qüvvələr vətən müharibəsində və ondan sonraki dövrdə baş verən əməliyyatlarda, toqquşmalarda kifayət qədər uğurla tətbiq ediblər. Təlimlərdə də bəzən onların görüntülərini görmüşük. Yəni, artıq silahlanmamızda var. İkinci şirkət Raketsan. Daha əvvəl dediyim o qanadlı raketin istehsalçısı, belə deyək, Türkiyənin 3 dənə əsas şirkəti var ki, sursatları istehsal edir. Yəni, istehsal prosesində də Türkiyə ilə birgə biz adlanırıq. Bu şirkət, adını çəkdiyim şirkətlərlə, Baykar makinada daxil olmaqla birgə layihələrimiz var. Hazırda onlar rəsmən açıqlanmadığına görə hələ müzakirəyə çıxarmırıq. Amma hər bir halda Azərbaycan, Türkiyə, ümumiyyətlə Türk Dövlətlər Təşkilatı öz aralarında belə bir istehsal zənciri qurmağa çalışırıq ki, həm birgə əməkdaşlıq, birgə silahlı mübarizə metodlarının tətbiq edilməsi bu təlimlərin məqsədi əsasən ondan ibarətdir. Digər məsələ də təbii ki, belə deyək, qazandığımız vəsaitin Türk dövlətləri ərazisində dövriyyəsini təmin etmək. Niyə görə biz
qazancımızı etibarsız bir tərəfdaşa ötürməliyik. O da bizim lazım olanda və yaxud da artilleriya barıtım çatmır deyə bəhanəsiylə. Aydındır və bugünkü çağırışlar onu deməyə əsas verir ki, həqiqətən də Türk dünyasında daha etibarlı şəkildə bu əməkdaşlığı bütün sahələrdə olduğu kimi hərbi sahədə də əməkdaşlığın daha da genişləndirilməsi Azərbaycanın da prioritetidir. Bəli, prioritetidir və bunu necə Azərbaycanla Türkiyə birgə həyata keçirəcək və biz Ədalət müəllim sizin özünüzlə də dəfələrlə də hətta hava qüvvələrinə, hava məkanına hakim birgə nəzarət hakim, bir millət, iki dövlət, bir hava məkanı adlı hakim layihəsini də müzakirə etmişik. Amma mən istərdim ki, elə Türkiyəyə bağlanaq və Türkiyədə bizi Yücel Karauz bəy, salamlayırıq sizi. İyi yayınlar diliyorum. Şükür konaklara da selamlıyorum. Teşekkürler. Ve Yücel Bey, Azerbaycan dünen daha bir tarihi siyasi hadiseye şahitlik etti. Azerbaycan'ın Ali Başkomandanı Milli Meclis'te çıkışı zamanı, and içme mərasiminden sonra çıkışı zamanı yeni dövrün strategiyalarını açıkladı. Ve bu strateji hedeflerde Azerbaycan'ın tekçe daxili siyaseti için değil, ümumilikde region için, Türk dünyası için vacib çağrışlar var idi. Ve Türk dünyası ailəsində daha güclü olmaq, daha möhkəm olmaq və bu təhlükəsizlik sisteminin məhz bu istiqamətdə qurulması çağırışları var idi. Və bundan əvvəlki çıxışlarında da Azərbaycan prezidentinə sual verilmişdi ki, Türk dövlətləri təşkilatının bir hərbi blokunun yaradılması mümkün görünürmü? Və bu cavabda biz istisnanı görmədik. Yəni, gələcək zamanda perspektivləri necə görünür və Türk dövlətləri təşkilatı, Türk dünyası təhlükəsizlik sisteminin möhkəmləndirilməsi üçün hansı vacib adımlar atmalıdır? Öncelikle şunu ifade edeyim ki Cale Hanım, dün aslında Azerbaycan tarihi için çok alametdar bir gündü. Ben Cenab-ı Prezident'in 5. kez Cumhurbaşkanı olmasını tüm Azerbaycan halkına, Azerbaycan devletine, tüm Türk dünyasına hayırlı ve uğurlu olmasını öncelikle ifade etmek istiyorum. Şimdi Sayın Cumhurbaşkanı 2020 yılında 44 günlük vatan muharebesinden sonra, o şanlı galebeden sonra aslında bir stratejik istikamet çizmişti. Dolayısıyla çizmiş olduğu bu stratejik istikameti biz daha sonra Şuşa Beyannamesi'nde vücut buldu ve bu hayata geçti. Şuşa Beyannamesi ile Türkiye ve Azerbaycan arasında hayata geçen bu strateji daha sonra bir yıl sonra İstanbul bildirgesiyle Türk Devletleri Teşkilatı'na dönüşen, Türk dili konuşan ülkeler konseyi toplantısına da yansıdı. Dolayısıyla aslında Sayın Cumhurbaşkanı'nın dün gelecek perspektif açıdan akademilerde ders okutulması gereken hem Azerbaycan için hem Türk dünyası için siyasi, kültürel, ekonomik, askeri alanlarda çizdiği perspektif sadece dün ifade ettiği bir olay değil. Biraz önce siz de söylediniz. Dolayısıyla Azerbaycan'ın şanlı zaferinden sonra harekete geçen bu ilişkiler bağlamında gelinen aşama İstanbul Bildirgesi'nde hayata buldu Cale Hanım. Şöyle ki bu İstanbul Bildirgesi ilk defa tarihinde 125 maddeye yakın bir karar kabul eyledi. Bu kararların içerisinde güvenlik ve savunma konuları, savunma sanayi konuları, biraz önce sizin ifade etmiş olduğunuz konular yaklaşık 20-25 madde şeklinde ifade edildi ve bununla ilgili faaliyetlere de başlandı. Dolayısıyla burada Sayın Cumhurbaşkanı'nın gelecek için çizmiş olduğu perspektifin aslında iki tane temel sağlam dayanağı var. Birincisi Şuşa Beyannamesi, ikincisi de İstanbul Bildirgesi. Şu an Türk Devletleri Teşkilatı içerisindeki bulunan devletler ki Sayın Cumhurbaşkanı bunu ailemiz diye ifade etti. Aslında hepimiz için, toplum için, insanlar için ve devletler için aile kavramı ne kadar önemli bunu biliyoruz. Dedi ki bizim bir ailemiz var, o da Türk Devletleri Teşkilatı ailemizdir. Dolayısıyla önemli kadar mesuliyeti de büyüktü. Tabii onun mesuliyeti zaten çok önemli ve fakat biz bu mesuliyeti aslında Türkiye ve Azerbaycan olarak Sayın Cumhurbaşkanı İlham Aliyev ve Ali Başkomutan'la Türkiye Cumhuriyeti Cumhurbaşkanı Recep Tayyip Erdoğan aslında çok uğurlu bir şekilde hem zaferden önce hatırlarsanız Bakü'nün 100. yılının azat olması paradında da ifade ettiler Cale Hanım. Zaferden sonraki paratta da ifade ettiler.
Şuşa gidildiği zaman Şuşa'da da ifade edildi. Dolayısıyla şu an Türkiye ve Azerbaycan ilişkileri, Türkiye'nin Özbekistan'la, Kazakistan'la, Türkmenistan'la ilişkileri, aynı zamanda da son bir yılda bakın Sayın Cumhurbaşkanı demin dünkü konuşmasında da ifade etmişti. Özbekistan'la, Kazakistan'la, Türkmenistan'la, Kırgızistan'la çok büyük alakalar kuruldu. Tabii ki bu kurulan alakalarda bu siyasi alakaların yanı sıra savunma sanayi konuları, biraz önce Adalet Bey bunu çok detaylı bir şekilde izah etti. Ortak üretim, yani karşılıklı mal al vermekten ziyade birge istihsal ve öncelikle kendi ülkelerimizin ihtiyacını karşılayacak şekilde yerine getirilmesi, daha sonra da beraber pazara sunulması konuları, güvenlik politikaları, istihbarat konuları, biliyorsunuz Türkiye ve Azerbaycan arasında güvenlik konseyleri, yani Milli Güvenlik Kurulu diye tabir ediyoruz. Birge istihsal dediniz. Hansı silahların birge istihsalını biz görebiliriz? Azerbaycan'da istihsalından söhbət gedir. Yaxud akıntının ardından Azerbaycan'a hansı silahların yeniden verilmesini biz görebiliriz? Kızıl almanı görebiliriz mi? Muhtemelen göreceğiz. Çünkü biliyorsunuz Cale Hanım, biz başından beri söylüyoruz. Türkiye'nin ne imkan kabiliyeti varsa Azerbaycan'ındır. Azerbaycan'ın da ne imkan kabiliyeti varsa Türkiye'nindir. Biraz önce Adalet Hocam defaatlerce şirketlerin isimlerini çekti. Dün itibariyle Aselsan Bakü'nün 15. yılını kutlanıyordu. Dolayısıyla rabıta vasıtaları, silahlı PUA'lar, silahsız PUA'lar, Roketsan biliyorsunuz zavod kurulmak üzere istihsale başlayacak. İnşallah Türkiye'nin ilk milli muharip uçağı Kaan'ın bazı parçaları önümüzdeki dönemde Azerbaycan'da birge istihsal edilecek. Dolayısıyla Sayın Cumhurbaşkanı'nın dün o tarihi konuşmasında ifade ettiği hususlarla biz aslında Türkiye ve Azerbaycan arasında sizin de biraz önce ifade ettiğiniz bir millet, iki devlet, tek hava sahası düsturuna ulaşacak şekilde. Yücel Bey, bu layihanın mahiyyatını siz necə açıqlayabilirsiniz? Vaxtımız kısadır, bir qədər istərdim ki, lakonik olarak məhz hakim layihəsinin Türk dünyası için əhəmiyyətini. Çünkü burada Qara Dənizdən Xəzər Dənizin trayektoriyasını əhatə edən bir layihədir. Bu Xəzər Dənizindən Antalya Körfəzine, İzmir Körfəzine varıncaya kadar ortak hava sahasının tek taktik hava resmiyle görülmesidir. Dolayısıyla Azerbaycan serhatinde meydana gelen herhangi bir hava faaliyeti ve olayıyla İzmir'de, Antalya'da meydana gelen veya Sinop'ta meydana gelen gelebilecek hava hareketlerinin ortak hava harekat merkezlerinde beraber işlenmesi ve bu tehlikeye karşı, bu tehdide karşı müşterek tedbirler geliştirmesidir. Bizim amacımız demin de ifade etmiş olduğumuz bir millet, iki devlet, tek hava sahasını bütün Türk devletleri teşkilatına yaymaktır. Dolayısıyla ben önümüzdeki dönemde toparlıyorum. Bir Türk devletleri teşkilatının barış gücünün oluşturulması, ortak askeri birliklerin, zaten askeri tatbikatlar ve askeri eğitim öğretim faaliyetleri devam ediyor. Artarak devam etmesi lazım. Sayın Cumhurbaşkanı'nın ifade etmiş olduğu gelecek tehditler ve risklere karşı ailemizi korumak, yani Türk Devletleri Teşkilatı'na mensup devletlerin birge ve emektaşlığı, birliği ve geleceği bizim en büyük gücümüzdür. Başka bir gideceğimiz istikamet ve sığınacağımız başka ailemiz yoktur. Teşekkür ederiz. Bəli, güç birliktedir ve bugün dünyada baş veren prosesler de gösterir ki, bugün hüququn gücü değil, gücün hüququ məhz öz sözünü demiş olur ve Azerbaycan elə vətən müharibəsi döneminde de, 44 günlük müharibəsi döneminde de öz hüquqlarını bərpa etməklə bunu sübuta yetirmiş oldu. Ve elbette ki, burada global çağırışlardan söhbət gedir. Azerbaycan-Türkiye Birliği'nin məhz bütün sahelerde olduğu kimi hərbi sahədə de öz gücünün artırılmasını, müttəfiqliyinin artırılması təkcə iki ölkənin deyil, regional təhlükəsizliyin çağırışlarına xidmət edir. Əlbəttə ki, böyük çağırışla, böyük qayıdışla bağlı da Azərbaycanın qarşısında böyük hədəflər var və bu hədəfləri biz ötən 3 il ərzində kifayət qədər uğurla yerinə yetirmişik, amma bundan sonra alternativ enerji mənbələridir, nəqliyyat infrastrukturlarının bərpasıdır, məhz əhalinin ora qayıdışıdır və bu çağırışlar hansı istiqamətləri? Cəlil xanım, hər şeydən əvvəl onu qeyd etmək lazım ki, möhtərəm cənab prezidentin
çıxışında qeyd etdiyi kimi, biz Cənab Prezidentin rəhbərliyi ilə ölkəmizdə dayanıqlı iqtisadiyyatın inkişafını təmin edə bilmişik. Məhz bizim iqtisadi imkanlarımız sayəsində biz enerji resurslarımızdan ağıllı istifadə edərək həm də ölkəmizdə qeyri neft iqtisadiyyatının qurulmasına və beləliklə ölkəmizin valyuta ehtiyatlarının formalaşmasına qədər bir yol keçmişik ki, bu da bizim tövlükdə iqtisadi təhlükəsi yastığımızın yüksək təməllər üzərində qurulduğunun göstəricisidir. Məhz biz müharibədə qələbə əldikdən sonra böyük dövlət proqramı çərçivəsində böyük qayıdış həyata keçirmək məqsədlərinə həm də ona görə nail ola bilmişik ki, məhz Cənab Prezidentin rəhbərliyi ilə ölkəmizdə güclü iqtisadi imkanlar yaradılıbdır. Siz bilirsiniz ki, bu proseslərin hər birinin həyata keçirilməsi Azərbaycanın dövlət büdcəsi hesabındadır. Biz kənardan bir qəpik, bir manat belə almadan biz bu prosesləri həyata keçirməkdəyik. Bəs ölkə rəhbərində qeyd etdiyi kimi, artıq bu 3 il ərzində, yəni müharibədən keçən 3 il ərzində biz soydaşlarımızı öz ata-baba yurtlarına qaytara bilmişik və qaytardığımız insanlar da ilk dəfə olaraq seski prosesində öz vətənlərində iştirak edə biliblər. Təbii ki, bundan sonraki dönəmdə işğaldan azad olunan ərazilərdə Cənab Prezidentin baxışları təkcə insanları geri qaytarmaq, ata-baba yurtlarında daimi yaşatmaqdan ibarət deyil. Həm də qayıtmış insanların yüksək səviyyədə iqtisadi həyatını təmin etmək, onların sosial müdafiəsini təmin etmək və beləliklə işğaldan azad olunan ərazilərdə güclü iqtisadiyyatı formalaşdırmaq, nəqliyyat dəhlizlərindən istifadə edərək bölgəni bütövlükdə nəqliyyat dəhlizlərinin mərkəzinə çevirməklə bağlı Azərbaycan dövlətinin ciddi çağırışları var. Biz öz ərazimizə düşən və həm də nəzərdə tutulmuş tarixi Zəngəzur dəhlizinin açılması məqsədi ilə öz ərazimizə düşən ərazidə biz nəqliyyat dəhlizləri üçün bütün xətləri çəkib qutarmışıq. Ölkə rəhbərinin qeyd etdiyi kimi bundan sonraki mərhələdə növbə digərlərindir. Biz öz üzərimizə düşən məsələni yerinə yetirmişik ki, istənilən halda Azərbaycan bütün prosesləri qarşıladığı kimi bu prosesi də biraz əvvəlcədən qarşılasın ki, biz tamamilə yeni reallıqlara hazır ola bilək. Bütün ev tapşırıqlarımızı yerinə yetirmişik. Bəli, təbii bu ev tapşırıqları təkcə dəhlizlərin açılmasından bağlı deyil. Biz həm də yolları və infrastrukturları gətirib bu səviyyədə qədər çıxarda bilmişik. Digər bir tərəfdən biz də həm də nəzərə alırıq ki, təkcə bölgənin inkişafı, oraya köçürülən insanların inkişafı da məhdudlaşmamalıdır. Bu nöqtəyə nəzərdən Cənab Prezidentin rəhbərliyi biz artıq işğaldan azad olunan ərazilərdə 3-cü hava limanının tikilib istifadəyə verilmə mərhələsində. Biz ikisini tikib istifadəyə vermişik, yəni Füzuli və Zəngilan hava limanları. Bu onu göstərir ki, biz istəyirik ki, xaricdən gələn turistlər və yaxud buraya səfər eləyəcək insanlar heç Bakıya gəlmədən, heç paytaxtı görmədən birbaşa bu ərazilərlə əlaqələr yarada bilsin ki, bu da bölgənin iqtisadi inkişafını təmin eləyə bilsin ki, biz bu əraziləri, işğaldan azad etdiyimiz ərazilər Azərbaycanın bütövlükdə iqtisadiyyatına öz töhfəsini verə bilsin. Hələ biz onun üzərinə də nəzərə alsaq ki, işğaldan azad etdiyimiz ərazilər çox ciddi şəkildə məhsuldarlıq nöqtəyi nəzərdən torpaqları həddindən artıq məhsuldar torpaqlardır. Hələ bir də nəzərə alsaq ki, Azərbaycan dövlətinin investisiya imkanları sayəsində, məsələn, bu il biz dövlət büdcəsindən böyük bir məbləğdə Qarabağın və Şərqi Zəngəzurun dirçəlisi üçün vəsaitlər ayrılmışıq. Bütövlükdə təxminən 11 milyarddan artıq vəsait ayrılıbdır bu ərazilərin inkişafına. Bütün bunlar onu göstərir ki, biz ərazinin inkişafında daha çox maraqlıyıq. Həm də Cənab Prezidentin qeyd etdiyi kimi bizim qarşıda istər neft və qazla bağlı, istər enerji ehtiyatlarımızla bağlı, istər pandemiyadan sonra dirçələn iqtisadiyyatı, inkişaf edən istiqamətlərlə bağlı dövlət başçısının... Bax, Mahir müəllim, iqtisadiyyatın dayanıqlığını, dinamikasını daha da inkişaf etdirmək üçün burada hansı sahələrə daha çox diqqət yetirmək? Cəlil xanım, hər şeydən əvvəl onu qeyd etmək lazımdır ki, Azərbaycan dövlətinin qarşısında duran əsas hədəflər ölkədə qeyri-neft iqtisadiyyatının inkişafıdır. Biz neftlə bağlı olan bütün hədəflərə mən deyərim ki, nail ola bilmişik. Qarşıda ciddi çağırışlar var. Çağırışların birincisi alternativ enerji mənbələrindən səmərəli istifadə edərək Azərbaycanın enerji ehtiyatlarının artırılması və xaricə satdığımız enerji payının artırılmasıdır. Bunun üçün işğaldan azad etdiyimiz ərazilərdə ciddi imkanlar var. Bilirsiniz ki, günəş enerjisindən istifadə edərək bu alternativ enerjinin inkişafı ilə bağlı indi o ərazilərdə ciddi işlər aparılır və onu da bildirmək istəyirəm ki, möhtərəm Cənab Prezidentin tərəfindən tapşırıq ondan ibarətdir ki, burada
bütün güneş, bütün yaşayış məntəqələrini və infrastruktur sahələrinin hər birində güneş panellərindən istifadə edərək bölgənin enerji imkanları artırılsın. İkinci mühümü, əsas məsələ ondan ibarətdir ki, yeni texnologiyaların Azərbaycan iqtisadiyyatına tətbiqi, xüsusilə də kənd təsərrüfatına tətbiqi nöqteyi nəzərdən bu ərazilərdə məhsuldarlığın 1-5 artırılmasıdır. Çünki bilirsiniz ki, Qarabağ və Şərqəzi Zəngəzur torpağı olduqsa məhsuldar torpaqdır. Amma informasiya texnologiya, yeni texnologiyalardan istifadə edərək bu ərazilərin inkişafına nail olmaq mümkündür ki, çox ciddi məhsul bolluğunu əldə etmək mümkün olar. Üçüncü əsas məsələ bu xüsusilə qeyd etməliyik. Bölgənin verdiyi coğrafi imkanlardan istifadə edərək turizmin inkişafı ilə bağlı olan məsələlərdir. Məsələn, təkcə Kəlbəcərin, Laçının və Şuşanın mineral su ehtiyatları Azərbaycanın bütövdə mineral su ehtiyatlarının 40%-ni təşkil edir. Bu ərazilərdə yaradılacaq turizm obyektləri, bu ərazilərdə tikiləcək otellər, bu ərazilərə gedəcək yolların ən yüksək səviyyədə qurulub yaradılması, ölkə rəhbərinin qeyd etdiyi kimi tunellərin vurulması, yolların açılması, təbii ki, ərazinin turizm potensialından istifadə edərək Azərbaycanın turizm imkanlarını artırmaq üçün ciddi işlər aparılmaqdadır. Digər bir tərəfdən bu ərazilərdə fəsillərdən asılı olaraq qış turizminin inkişafı sürətlə həyata keçirilməkdədir. Yəni biz təbii imkanlardan istifadə edərək ərazilərdən yüksək səviyyədə istifadə edərək biz Azərbaycan iqtisadiyyatının inkişafına ərazilərin öz töhfəsini verməsinə nail ola biləcəyik. Digər bir məsələ isə təbii ki, ərazilərdə təbii sərvətlərdən istifadə etməkdir. Daş karxanalarından, qum və çınqıl ehtiyatlarından istifadə etmək, qızıl, gümüş ehtiyatlarından istifadə edərək bütövlükdə iqtisadiyyatın inkişafı üçün ciddi fürsətlər var. Ölkə rəhbərində qeyd etdiyi kimi, təbii ki, böyük qayıdış prosesi zamanı işğaldan azad olunan ərazilərdə bu məsələlər, bu hədəflər seçilibdir. Qarşıdakı vaxtlarda ölkənin iqtisadi imkanları sayəsində biz möhtərəm cənab prezidentin rəhbərliyi ilə bütün bunların hər birinə nail ola biləcəyik. Bəli, məhz işğaldan azad olmuş ərazilərdə kifayət qədər bizim ehtiyatlarımız var. Kəlbəcərdə qızıl ehtiyatları, Zəngilanda qızıl ehtiyatlarımız, bəli, ehtiyatlarımız daş karxanalarımız. Bəli, və bunlar da təbii ki, büdcəyə, iqtisadi büdcəyə öz təsirini göstərəcək və alternativ enerjini vurguladınız. Sözsüz ki, Azərbaycanın bu sahədə də qazandığı uğurlar artıq COP29-a ev sahibliyi etməsinə qədər etimadı qazandırır Azərbaycan. Bir məsələni qeyd etmək istəyirəm, üzr istəyirəm. Həmin alternativ enerji mənbələri ilə bağlı olan məsələdə biz biraz irəyə getmişik, çünki Birləşmiş Ərəb Əmirliyinin şirkəti ilə bağlanmış müqavilə bu dəqiqə dünyada müzakirə olunan müqavilələrdən biridir. Bu nöqtələrdən təbii Mastarla bağlanmış müqavilə müzakirə olunan müqavilələrdəndir. Çünki bu şirkət hər ölkələrə gedib bu qədər investisiya yatırılmır. Burada xüsusi qeyd etmək lazım ki, məhz bu investisiyanı, bu şirkətin Azərbaycana gəlməsi də möhtərəm cənab prezidentin beynəlxalq nüfuzundan xəbər verir. Bəli, sözsüz ki, etibar, inan, mütləq, güvən mütləqdir. Çünki bunlar olmadan biz o çağırışlara cavab verə bilməzdik. O COP29-a ev sahibliyi etməyimiz də sözsüz ki, elə sadaladığınız amillərdən irəli gəlir. Sevil xanıma söz verməzdən öncə istərdim cənab prezidentin çıxışından daha bir vacib hissəni izləyək, sonra davam edərik. Əgər əvvəlki dövrdə bizim xarici siyasətimizin əsas istiqaməti Azərbaycan-Ermənistan münaqişəsinin həlli idisə, bugün artıq bu məsələ gündəlikdə demək olar ki, durmur. Ona görə xarici siyasətimizin yeni istiqamətləri üstünlük təşkil etməlidir. Biz dünyanı narahat edən problemlərin həllində daha fəal olacaq. O cümlədən iqlim dəyişikliyi ilə əlaqədar nəzərə alsaq ki, COP29-un ev sahibi və sədri olacağıq. Eyni zamanda dünyada islamofobiya qarşı mübarizədə ön sıralarda olmalıyıq. Neokolonializma qarşı mübarizə aparan ölkələrin yanında olmalıyıq. Neokolonializmi və o eybəcər tarixdən qalan amili tamamilə yer üzündən silmək üçün öz dəstəyimizi göstəririk və göstərəcəyik. Bunu neokolonializmin başında duranlar da bilsinlər ki, onlar əbəs yerə bizimlə soyuq savaşa çıxıblar.
Biz geridə qalmayacağıq. Biz heç vaxt müdafiə mövqeyində olmamışıq. Bizə qarşı atılan addımlara adekvat addım atacağıq və bizə qarşı məkirli planlar hazırlayanlar əminəm ki, peşman olacaqlar. Bəli, Azərbaycana qarşı istənilən atılan təxribata Azərbaycan öz adekvat cavabını verdi və son hadisələr də elə bunu göstərdi. Sevil xanım, əslində cənab prezidentin xarici siyasət konsepsiyasında milli maraqların qorunması ilə yanaşı qlobal problemlərin həllində Azərbaycanın rolu barədə çağırışlar var idi. Çünki COP29 ilə yanaşı digər məsələləri də açıqladı və xüsusilə də Azərbaycan öz, belə deyək, də seçkinin nəticələri ilə təkcə xaricdən olan təzyiqlərə də qalib gəldiyini bir daha sübut etmiş oldu. Və xüsusilə də siz özünüz də Avropa Şurası Parlament Assambleyasındakı bu son hadisələrdə iştirakçı olmuşsunuz, öz canlı yaşamışsınız bu hadisələri və Azərbaycan xarici siyasət konsepsiyasında hansı vacib strateji xətləri bugündən sonra? İlk növbədə söyləmək lazımdır ki, cənab prezidentin siyasəti ilk gündən Azərbaycanın milli maraqlarının, dövlət maraqlarının qorunması olub. Yəni, bu həm daxili siyasətdə, həm xarici siyasətdə əsas ana xətt kimi keçir. Və təbii ki, cənab prezidentin yaratdığı bu nümunə, düşünürəm ki, hər bir vətəndaşımız üçün də belə deyə, bir məsuliyyət yaradıbdır və Azərbaycanda da bugün hər kəs milli təhlükəsizliyin nə qədər önəmli olduğunu anlayır. Və biz 20 il əldə etdiyimiz böyük uğurlarımız, danışdıq, Azərbaycanın nüfuzundan danışdıq, beynəlxalq alim və siz COP29-un Azərbaycanda keçirilməsi ilə bağlı möhtəşəm belə deyək, Dünya Birliyinin qərarını qeyd etdiniz. Bu adi hadisələr deyildir. Vəli, biz buna qədər də böyük beynəlxalq möhtəbər tədbirlərin Azərbaycanda keçirilməsini görmüşük, amma COP29 tamamilə fərqli bir məsələdir və nəzərə alsaq ki, Azərbaycan neft-qaz istehsalçısı və ixracatçısı olan ölkədir və ölkəmizə belə bir etimad göstərir. Təbii ki, bu Azərbaycanın beynəlxalq aləmdə apardığı çox düzgün siyasətin təzahürüdür və mən burada xüsusi olaraq qeyd etmək istəyirəm ki, COP29 Bolqarıstan və Ermənistanın iştirakçılığı ilə, yəni rəqabəti ilə keçən bir belə deyək, ev sahibliyi üçün rəqabəti idi, müraciət idi, amma dünya birliyi, beynəlxalq birlik Azərbaycana etimad göstərdi və bunu Azərbaycana həval etdi. Niyə görə? Çünki Azərbaycan həqiqətən də etibarlı tərəfdaş olmağı göstəribdir. Eyni zamanda biz bu vaxta qədər keçirdiyimiz tədbirlərdə də yüksək səviyyəni ortaya qoya bilmişik. Azərbaycan tolerant ölkədir və onun siyasəti tam şəkildə insana, bəşəriyyətə, insanlığa xidmət edən bir siyasətdir. Təbii ki, belə saf niyyətlərin üzərində qurulmuş bir siyasətə adekvat cavablar da verilir. Bəli, biz cənab prezidentin də qeyd etdi kimi 20-30 ölkədən danışmırıq, 1-2 ölkədən danışmırıq ki, onlar Azərbaycana qarşı məkirli siyasətlər qururlar və Azərbaycanın müstəqil siyasətinə və ruhuna, iradəsinə təzyiq, təsir göstərmək istəyir. Biz ümumən sağlam qüvvələrdən, sağlam dövlətdən və sağlam beynəlxalq birlikdən danışırıq ki, onlar bir mənalı şəkildə Azərbaycanı dəstəklər. Və burada xüsusi olaraq qeyd etmək istəyirəm ki, burada cənab prezidentin şəxsiyyəti də çox mühüm rol oynayır. Yəni, düzgün siyasət aparmaq olar bəlkə də. Amma səni anlayacaqlar, anlamayacaqlar bu məsələ var. Bugün cənab prezident biz qeyd etdik, dünyada baş verən proseslərdə artıq öz sözünü deyən bir ölkənin başçısına çevrilibdir. Və bugün əgər biz neokolonializmə qarşı mübarizədən danışırıqsa və əməli işlər görürüksə, Bakıda bildiyiniz kimi təmas qrupunun iclası da keçirildi bununla bağlı və bu siyasət artıq öz təcəssübünü tapıb və Rusiyada da bununla bağlı tədbirin keçirilməsinə hazırlanır. Bu çox müsbət qarşılanıb həm Afrikada, eyni zamanda bu siyasətdən əziyyət çəkən ölkələrdə də. Yəni, gördüyünüz kimi, bu nüfuzu qazanmaq üçün kifayət qədər dünyaya baxışın əvvəlan düz olmalıdır. Baş verən prosesləri düzgün dəyərləndirmək iqtidarında olmalısan, eyni zamanda güclü olmalısan. Bəli, bugün Azərbaycan güclü dövlət fenomenini ortaya qoyubdur və bu güc hardandır əslində? Bu, əlbəttə ki, Azərbaycana mövcud olan sabitlik, stabillik və milli birliyimiz. Və düşünürəm ki, bundan sonra
sonraki illerde de bizim milli birlik konsepsiyamız, bu təkcə konsepsiya değil, ben düşünüyorum ki bu artık cemiyetimize sirayet etmiş bir tarixdir ve məhz milli birliğimiz bundan sonra da bizim hem daxildə hem de xaricdə uğurlar kazanmağımıza xidmət edir. Sərhədlərimizin təhlükəsizliyi ilə bağlı xüsusi çağırış var idi. Ədalət müəllim, vaxtımız az qalıb. Bizim üçün daim təhlükəsizlik məsələsi bir nömrəli prioritet olaraq mövcud olub. İndi də bu belədir və gələcəkdə də belə olacaq. Ümumiyyətlə, qələbəni qazanmaq bəzən onu qoruyub saxlamaqdan daha asan olur. Diqqət edin, biz Xankəndinə yerləşəndən sonra bizə qarşı təziqlər nə qədər artdı. Halbuki bizim əskərimiz, qoşunlarımız Xankəndiyə belə yaxın getməmişdi. Biz hələ ətrafdan cəmsi bir gün ərzində belə deyək də yüngülvari bir gücümüzü göstərmişdi. Odur ki, təhlükəsizlik məsələlərində o 9 ayrı beynəlxalq havalimanının tikilməsini bəzən insanlarımız niyə bu qədər yaxın-yaxın havalimanı tikirik? Hər birinin öz təyinatı var. Onların hər biri təhlükəsizlik məsələlərində plazlar rol oynaya bilər. Onlara PUA oynayabilər, onlara bilər, onlara helikopter inə bilər, oradan əskərimiz təxliyə oluna bilər. Orada çalışacaq müdafiə sənayesi şirkətləri öz belə deyə, istehsal etdiyi məhsulları digər ölkələrə, digər tərəfdaşlara, müttəfiqlərə çatdıra bilər və yaxud da əksinə. Bütün bunlar proseslər, çəkilən yollar, tunellər, bağlanmayan il boyu qış ərzində belə Kəlbəcərin işlək yolları məhz sərhəd təhlükəsizliyinə, dövlət təhlükəsinə xidmət edir. Bundan sonra da bizə qarşı pis baxan qüvvələr ehtiyatlı davranmalıdırlar. Azərbaycanın artan gücü qarşısında nə Ermənistan, nə də onların havadarlarının heç bir şansı yoxdur. Adekvat cavablar hər zaman aktualdır. Fransa Qafqazdan çox uzaq, yaşma isə Zəngəzura çox yaxındır. Təşəkkürlər, Ədalət müəllim. Hər birinizə dərin təşəkkürümü bildirirəm. Belə hörmətli tamaşaçılar, hədəf burada öz işini başa çatdırır. Təbii ki, müzakirələrimiz radio platformamızda davam etdiriləcək, amma hədəfin axşamki əsas buraxılışında isə Azərbaycan Prezidentinin ötən gün and içmə mərasimindən sonra verdiyi açıqlamalar, mesajlar davam etdiriləcək müzakirələrə, xüsusilə də gənclərin ideoloji çağırışları ilə bağlı. Belə hörmətli tamaşaçılar, gələn görüşlərə də hələlik.